ünsiyyəti haqqında Fuad Poladovla bağlı. Mən bilirəm ki, çox yaxın dost, eyni zamanda qonşu olmusunuz. Və hansı bir xatirələr varmı onunla bağlı? Təbii ki, çox xatirələriniz var, amma belə çox məhrəm, çox dolma bir xatirə deyək. Valla mən bayaq söz arası sənə dedim, Fuad mənim üçün xatirəyə çevrilməyib hələ. Bəli. Fuad mənim üçün diridir. Diri adam haqqında xatirə demək olmur. Amma icazə versən elə diri adam kimi danışaram onun haqqında. Buyurun. Fuad, nə deyim, Fuad, mən bir fakültəyə daxil olmuşdum. Şərqşünaslıq fakültəsinə. İndi bilənlər bilir də, o, belə deyək, kətçi küçünün yeri deyirdi ora. Məsələn, 7 nəfər qəbul. Ay, mən özümə deyirəm. Ay, sənin orada nə işin var? Niyə yorğana görə ayağımı uzatmışsın, bala? Şərqşünaslıqda. Hə. Ora Mərkəzi Komitənin, Nazirlər Sovetinin, Ali Sovetin, bir də onlardan sonra qalsa, çox məşhur adamların balaları üçün bronudur. Bunu hamı bilir. Mən də gəlib ora girmişdim və qardaş girdim ora, gördüm, ay burada mən Qarabağın bir kəndindən gəlmiş saf bir uşaq, amma yonulmamış həm də uşaq. Ay gördüm burada hamı rusca danışır. Azərbaycan sektoru. 3 şöbədə 25 nəfərik. 12 nəfər ərəb, 7 nəfər fars, mən farsdaydım. 6 nəfər də türk. Hamı rusca danışır. 1-2 nəfərdən başqa. Mən də əsəbləşirəm falan. Məsələn, Ziyaya Zika deyirlər, Fikrətə Fika, nə bilim Rəhmana Rihma. Və belə də belə bunlarla gecə-gündüz dava edəydim. Ramiz Rövşən Allah şahidi. Gəlib gedirdi bir-birimizin yanına. İndi bir gün yenə durmuşuq, biz ikinci növbədə oxuyuruq. Bizdən əvvəl hüquq fakültəsi çıxmalıdır. Biz girməliyik. Fontan var o keçmiş Kommunist küçəsində. Bəli. Hə, mənim 1 qram hürmətim yoxdur tələbələr arasında. Hamı bir danqazın, avaranın biri kim baxır. Birdən Fuad Poladov Kommunist küçəsinə, o yuxarıda olur, axı Dağlı məhəlləsində. Keçib gedir piyada Azdıramaya işə. O bilirdi mən orada oxuyuram, tanışıdır onda artıq. Deməli, birdən hamı gördü ki, Fuad Poladov keçir. Fuad çox məşhur olub, cavanlığında ta hələ bugünə qədər elə genə məşhur. Birdən Fuad belə de, Seyran, qardaş, salam, nə tərsən, nə var, nə yox. Ha, bu nazir balaları, böyük adamların balaları, bu qəşəng qızları, qəşəng oğlanlar hamısı əl çaldılar. Və məni bir dəfəlik qəbul elədilər ki, Fuad kimi nəhəng Seyrana deyirlər, nə tərsən, nə var, nə yox. Maraqlıdır. Bax, bu bir detal elə kifayət edir. Bəli, kifayət edir. Gör, nə boyda Bəli.